Bu şeir şəhid Akifzadə Elmir Gündüzoğlunun əziz xatirəsinə ithaf olunur. Xalqın qürur duyur sənin adından, keşiyində durdun hər an vətənin. Vətən 44 gündə ucalan kimi, adın Cəbraildə ucaldı sənin. Toyunu görmədi doğmalar dostlar, anan atan şad gününə sevinə. Düşmən gülləsinə tuş gəldin Elmir, bayrağa sarılıb gəldin evinə. Atanın, ananın gözləri yaşdı, ayağın dəyən yerə baş qoyurlar. Gah qəlbləri yanar iki bacının, gah da qardaş deyib qürur duyurlar. Masallıda göz açmışdın dünyaya, vətən deyib yollandın Qarabağa. Adın yaşayacaq dünya durduqca, kölgən düşür hər bir qarış torpağa.